Axşamınız xeyir dostlar. İstədim ki, bugün çox önəmli bir məsələ ilə bağlı məlumat vermək istəyirəm. Əslində, bugün ermənilərin və KQB-nin oynadığı böyük bir oyunun başlanğıcı günüdür bugün. Bugün 27-sindən 28-inə keçən gecə, yəni bu saatlərdə artıq başlamışdı Sumqayıtda ermənilər kəndi ermənilərinə qarşı qətliam yapdılar. Bu gün ermənilər bəzi dünyanın müxtəlif yerlərində hazırda konferanslar keçirdir. Azərbaycan türkləri bizi öldürdü, qırdı deyir, o olur, bu olur. Əslində isə mən Sumqayıtdanam və Sumqayıtlılar hamısı bilir ki, ən çox o olaylar Sumqayıt şəhər 3-cü mikrorayon və 41 akvartalda, yəni 41 akvartalda olmuşdu. Əslində bizim məhəllədə sabah qırğınlar oldu. O zaman bugün 27-si Şubat, mənim qardaşım, bəzi kəlmələri Anadolu türkçəsində söyləyəcəm ki, türkiyəli qardaşlarım nə baş verdiyini bilsinlər. Zaten mənim Azərbaycandan olan qardaşlarım çox şeyi bilirlər. Və bilirlər və təəssüflər olsun ki, olayı belə sapdıraraq, kəndi kafalarına görə uyduraraq çatdırmağa çalışırlar. O isə o dönem bu hadisələrin istintak qrupunda olmuş Aslan İsmailov bu dönemi belgelerle yazıp ve bundan bağlı Sumqayıt hadisələrinə bağlı kitabı da var Aslan müəllimin. Ve biraz sonra zaten Asas Media'da Aslan müəllimin məlum müraciəti var, Azərbaycan mediasında verilib, yayılıb. Onu biz də yayımlayacağız, hazırlanır. Bunu mütləq hər kəsin dinləməsini istəyirəm. Və dinləməkdən başqa Aslan müəllimin o Sumqayıt hadisələri ilə bağlı həm Anadolu türkçəsində, həm ingilis dilində, həm rus dilində, həm Azərbaycan türkçəsində kitabı da var. Mən olayın şahidlərindən biriyəm. Düzdür, mən yəni orta məktəbdə oxuyan bir qız idim. Bugün mənim qardaşım Elçinin doğum günüdür, bilirsiniz. Ama buradan bir daha təbrik edirəm. Ve Elçinin doğum günüydü. Ve həmin vaxtı mənim atamla anam Azərbaycanda değildiler, yurt dışındaydılar. Ve onlar bizi hatta arayıp təbrik etmək istəyərkən biz telefon vasitəsilə onlara Sumqayıtda belə bir hadisələr baş verib deyərkən ikisi de şaşırmışdı. Ve atamla anam başqa Azərbaycanda olmadığı üçün əmilərim, bibilərim hamısı yığışıb mənim qardaşımın doğum gününü kutluyurdular. Allah hər birinə rəhmət eləsin. Və mənim böyük əmim o zaman Sumqayıtda yüksək bir makamda çalışırdı ki, gələ bilmədi və xanımıyla evlatlarını göndərmişdi. Aradı və qardaşımı təbrik edəndən sonra halamla konuşarkən ben gələ bilməyəcəm. Sumqayıtda qırğınlar başlayıb. Ermənilərlə bir qarşı durma var dedi. Çünki ondan öncə Şubat ayının 9-unda 10-unda artıq ermənilər hətta bilmirəm tam olaraq 11-12-sində Ağdamdan bir gənc oğlanı öldürmüşdülər. Hətta Ağdamlılar gedib Xan kəndində ermənilərlə şey etmək istərkən, ermənilərin üzərinə getmək istərkən o zaman bir xanım SSR məclisinin deyəsən Sovetlər Birliği Məclisinin millətvəkili idi o xanım. O yaylığını başından çıxardıb erkeklerin ayağının altına atmışdı və yaylığın durdurduğu yaylıq bizdə namusdur durdurduğu erkekler harda? Yəni bu da bir başqa bir mövzudur əslində. Və ermənilər zaten bu pisliklərini yapırdılar. Və bugün 27 Şubat 1988-ci ildə Sumqayıtda ermənilər bir grup erməniləri başqa bir erməni hətta Qriqoryan ümumiyyətlə Aslan müəllimin kitabında faktlarla, məhkəmə faktlarıyla keçmiş Sovetlər Birliyinin savcılarının da iştirak etdiyi və ifadələr hətta ermənilərin özünün tanıdığı, yəni tanıklıq etdiyi, tanıdığı ermənilər tərəfindən öldürüldülər. Öldürülmə səbəbi deyəcəksiniz ki, erməni ermənini niyə öldürsün? Ermənilər 100 ildir böyük erməni, 100 il deyil, daha çoxdur yəni. Böyük Ermənistan xəyalıyla yaşayırlar bunlar və bir böyük Ermənistan fondu var bunların. O fonda hər kəs A'sından B'sinə, zənginindən fakirinə, büdcəsinə görə hər kəs müəyyən miqdarda para verir. Sumqayıtda da bəzi ermənilər var idi ki, bunlar o fonda para ödəməmişdilər. Yəni vermək istəməmişdilər. Çünki
Erməni diasporasının bu işinə onlar deyirlər ki, biz Azərbaycanda çox yaxşı dolanırıq, qonşularımız bizə zaten heç bir şey demir. Niyə mən o fonda para verim? Və bu səfər həmin erməni diasporası digər ermənilərə siyahı vermişdi. Yəni isim-isim olaraq şu adamlar verməyib. Məsələn, şimdi Ayda Eyvazlıgil'lə biz aynı binada yaşırdıq, öğretmenler binasında. O da bunu deyə bilər. Bizim məhəllədə 41A məhəlləsində, mən olayın tanığı olaraq yani anlatıram sizə. Düşünün, birinci mərtəbədə olan erməninin evinə toxunmamışlar, dördüncü mərtəbədə olan ermənini öldürmüşdülər. Yəni, əgər birinci mərtəbəni öldürür, çıxar dördüncü mərtəbəni öldürür. Amma bunu yapmamışdılar. Dördüncü mərtəbədəki ermənini öldürmüşdülər. Və sonradan da zaten bugün düzdür bizim məhəllədə yarın gəldilər. Saat 5-dən sonra gəldilər. Çünki biz balkondan baxırdıq. Bizim bir qapı qonşumuz var idi. Kocası Rus idi, albay idi. Karısı da Alman əsilli bir kadın idi. O biz evdə dərs oxuyurduq və o kadının bağırtısı balkondan yapmayın, etməyin. Niyə iki xalq arasına nifaq salırsınız filan demə səsinə çıxdıq biz. Amma artıq bizi evə soxsalar da arxa balkona keçsən, arxadan önündən, yəni hər binada xeyli sayda ermənilər var. Çünki Sumqayıt Avropanın Parisi deyirdilər Sumqayıta bir zamanlar və Sovetlərin Avropası daha doğrusu. Bir də biraz şeydi. Dünyanın hər yerindən xalqlar var idi. Yəni əsir olan almanların gəlib yerləşdirilib oraya, orada evlər tikmişlər. Yəni, hər yerdən gələnlər var. Stalin zamanı sürülən Orta Asiya, başqa-başqa Gürcüstandan, Ermənistandan, ya Azərbaycan başqa-başqa yerlər. Ermənistan demək, qədim Türk yurdu, indiki Ermənistandan sürülən insanlar ki, Stalin öldükdən sonra kəndi vətənlərinə gedə bilməyib, Sumqayıtda yerləşmişlər. Yəni, biraz beynəlimlə uluslar arası, belə deyək, bir şey vardı orada. Hər türlü BMT kimi bir yer idi. Və həmin dönəmdə, yəni hər kəs bir-birini tanıyır, məsələn, oradakı Azərbaycanlılar kaç tane ermənini saxlamışlar və tale elə gətirdi ki, mən Sumqayıtda getməyib qalan ermənilərlə bağlı bəlkə də tək yeganə qəzetəçim və mənim o yazılarımdan sonra o zaman ANS gedib bəzilərinin ailələrində röportaj da yaptı. Mən o zaman pasport qeydiyyatı idarəsinin belə deyək, kayıt bürosunun şeyi vardı, başında duran albaydı o da rütbəsi. Polis baş komisar deyək, baş komisarı Bəxtiyar bəy var ki, Xocalı sakinidir və ayağının birini də Xocalıda itirmiş və onun dəstəklə, yəni o bana yardım etdi, çünki onların orada kayıtlar var. Mən dönüb getməyən və hələ aynı evlərdə yaşayan ermənilərin evindən gedib onlarla konuşmuşdum. Və ən maraqlısı budur ki, onların çoxu həmin dönəmdə hətta birinin qızını öldürmüşdülər ki, onun böyük qızı evlərinə girən ermənini məhkəmədə tanımışdı, bu yaptı deyə ifadəsini vermişdi. Yəni, böyle şeylər vardı. Amma bütün bunlara rağmen aradan illər keçəndən sonra və bu ermənilər çoxunluq kəsinliklə öz millətinin əleyhinə bir cümlə danışmadılar. Amma məcbur idilər, çünki o zamanki ifadələrini dəyişdirə bilməzdilər. Hə, bunu bugün, niyə bugün demək istədim? Çünki girib baxsanız, internetdə də arama versəniz, bugün dünyanın müxtəlif yerlərində 300-ün üzərində universitələrdə ermənilər, Azərbaycanlılar 88-ci ildə bizə soyqırım yaptı deyib saçını başını yolur. Yəni, bir 30-40 il sonra indi ispatlaya bilməsələr. Çünki ortada şahidlər var, hala ismini dəyişib Ləzgi, Talış, Kür, Tat adıyla. Amma Azərbaycan devlətinin bildiyi Sumqayıtda ermənilər var ki, yarın öbür gün onları bu ermənilərin qarşısına çıxardıb. Ha, deyirsiniz ki, biz bunlara soyqırım yapmışıq, öldürmüşük. Bəs bunlar Azərbaycan Sumqayıtda nə gəzirlər? Və qonşuları da bilir ki, bunlar o ermənilərdə. Hətta birinin oğlunu iki gün öncə mən Facebookda belə Talış adıyla türklərə saldırırdı. Mən, arkadaşlar, buna Talış deyə küfr etməyin, bu separatçılıq yapmaq amacı bu erməni ailənin oğludur və sayfamda da yazmışdım. Yəni, demən bu, mən bu konunu çox ciddi bir araşdırılmış bir qazetəçiydim. Çünki gözümün qarşısında baş verən o olaylar, insanlar, yəni bir insanın öldürülməsi, 14-15 yaşında birinin bunu görməsi çox dəhşətli bir şeydir və mən uzun müddət
yandırılan insan kokusu burnumdan getmedi. Ve sonradan bizim okulda, benim okuduğum okul Sumgayıt'ın en önde giden bir okuluydu. Ve Sovyet döneminde matematik temalli en, yani 25 sayılı okul parmakla gösterilirdi. İndi özel okul falan dedikleri okul çok yüksek bir her yerde netice veren, bütün bilim dalında yarışmalara katılan ve yüksek netice elde eden bir okuluydu. O okulun da müdürü Hıdır Aloğlu'ydu ki sonradan milletvekili falan oldu. Önce Milli Azatlık Harekatı'na katıldı. O zaman onlar da gelip almışlar ve bizim okuldan, hatta benimle 5 sınıfında okuyan bir elçim vardı ki onu da almıştılar ifadesini. Onu da çocuktu. Ama yani demem budur ki, yani bu hadiseler hamımızın gözünün karşısında olmuştu ve maalesef bugün dünyada bunu Azerbaycanlılar Ermenilere soykırım yaptı diye paylaşırlar ve en dehşetlisi budur ki bugün Azerbaycan'da sosyal şebekelere bakarken sosyal şebekelerin her birinde Talış, Lezgi, Tat, Kürt adıyla Sumgayıt'ta bugün yaşayan ve soy ismini değişip milliyetini orada başka etnik kökenli gösteren milletlerin evlatları var ki Soros'tan çok yüksek paralar almışlar ve çokları da kendini muhalefet olarak gösterir. Aslında bunlar sadece görüntüde, mesela Türkiye'de kimi. Soros'un para verdiği bir tane İnsanı sen iktidar olarak göremezsin. Muhalefettir ve bugün destek verdiği muhalefet yarın iktidar olanda ona da yine muhalefet olup, bugünkü iktidar muhalefet olsa yine o yanda duracak ki halk bunları muhalefet olarak düşünsün. Çünkü bunlar doğuştan muhalefettiler. Ama aslında ise bunlar devlete muhalefettiler. Bunların mesela separatçılık yapan biri hükümete muhalefetçilik yapmır. Bunu herkes boş kafasına soksun. Eğer senin sayfanda biri gelip Türk'ü aşağılayırsa ve yok siz Türk değilsiniz diye sana saldırırsa, bu hükümete muhalif değil. Ve ne yazık ki Soros'un maliye desteğiyle hareket eden bu tiplere çoku zaman çoklarımızın ümit besleyip belki geldiler değişti dediğimiz muhalifetler desteği olur ve dünyanın her yerinde bu beledir. Muhalefetin koruması altında olurlar bunlar. Ve bugün ve Azerbaycan matbaatının önemli matbaatlarında da yazı yazırlar bunlar. Ve bunların %99'u Ermenidir, Sumgayıt Ermenisidir. Sumgayıt'tan, Gence'den yazanların hepsi. Ve ne yazık ki Ramiz Mehdiyev'in de, Ramil Üspov'un da gösterişiyle bunların isimlerini o zaman, daha doğrusu en birinci 88. yıl Sovyetler döneminde Rusya'nın izniyle bunu yaptılar ve bunların adını değiştirdiler. Bugün onlar separatçı, sadvalçı, talış, muğam respublikası filan adıyla gelir. Normal talışlar ve lezgiler asla bunu etmirler. Zaten yazışmalardan da çok agresivcesine, çok iğrenç ve nefret tökercesine saldırırlar. Qarabağ uğrunda ve Azerbaycan'ın her karış torpağı uğrunda şehit olmuş talış ve lezgi halkı hiçbir zaman öz devletine böyle hayanet etmez. Ve ben o yüzden herkese derim ki, arkadaşlar, mesela bir Ermeni kızı var. Yahudi yamadı inandır. Ben burada amacım Yahudini savunmak değil. Ama bir ağıl var, mantık var ve bizim bir sürü milliyetçi diyen, ben normalde niye milliyetçiler daha çok eleştiririm? Özüm milliyetçi olduğum için. Çünkü ben postmodernistlerin neyini eleştireceğim? Vatan haini diyenini alnına yazıp. Bunların alnına yazıp, bu alın yazılarıdır. Hainlik de bir alın yazısıdır arkadaşlar. Çünkü bu genetiktir. Bu dededen oğula, oğuldan toruna, torundan onun ne bileyim neticeye, neticeden kötücüye, onun yadıcasına ha, özür dilerim. Yani telefon geldi. Yani bunların hepsi normal ve biz bunu bilirik ki bu tip şeyler, yani bir genetik bir şeydir. O yüzden de ben eleştirirken kimse incinmesin. Milli kesim eleştiririm çünkü bir Türk'üm ve bir Türk'ün kendi milli manevi değerlerini bütün her şeyden üstün tutmalıdır. Annesinden de babasından da önce tutmalıdır. Çünkü Türk için devletçilik, devlet her şey demektir. Türk için vatan, millet, torpaq her şey demektir. Çünkü onun altında anasını babasını gömecek. Bunu bilmeyen siyasi partisinin liderinin kürsüsü için devletine saldıran biri, bakın, cahili böyle milli kesim, hakikaten millidirse bunu yapmaz. Ben öyle bir hiç hayatımda okumamış, cahil demeyeyim yani onlara, bilgisiz, adını bile yazmayan, parmak basan insanlar var ki iktidarda kim olur olsun, oğlu bile muhalefetin lideri olsa
söz konusu dövlətçilik olanda gerisi təfərrüat deyib devletini savuna bilir. Və ne yazık ki mənim dediğim o, onu da mən səhifəmdə paylaşmışdım o qadını. Yahudiyəm deyir, ciddi cəhdindən səhifəsində İranı dəstəkləyir. Həm də nasıl dəstəkləyir bilirsiniz mi? Ağıl var, məntiq var. Hə, mən o Yahudilərin heç bir zaman nə siyasətini, nə İsraili, mən ümumiyyətlə qatil olan heç bir devleti sevmirəm. Rusiya qatildir. Məndən başlayıb, mən 90-cı ildə tanklarla qətl edib. Hər dönəmdə, ondan qabaq 18-də, ondan qabaq 2-də, 3-də, hər dönəmdə biz qatildir. Rus, mən qatil devlətləri sevmirəm. Kimsə də mənə qalxıb bunu İsrail öz torpağı üçün belə eləyib, belə eləyib. Yox, arkadaş, parasını verim almışdı. Erməni də mən qapımı almışdım. Mən Səudi Ərəbistanı sevmirəm, qatildir. Kəndi qardaşına qətl edir. Əsadı sevmərəm, qatildir. Kendi milletini qətl edir. Bütün kendi milleti çöllərdə. Yəni bu başqa mövzudur ama deməyim budur. Ümumiyyətlə mənim qatil devletleri savunacaq qədər hələ düşmədim. Yəni alçalmadım. Çıxış yolu insanları öldürməkdə görən bir toplumla işim olmaz. Ama o qadın Yahudiyəm deyib rəsmən Fars rejimini dəstəkləyir. Yəni bir ağıl var, məntiq var. Hələ Azərbaycanlı bir Yahudiyəm deyən. Birinci bir Yahudi, heç bir zaman mən Yahudiyəm deyib türklərə saldırmır. Belə təvə yağdan qıl çəkər kimi başqasına qaz verir. O qaz verdiyinə arkadan görünməyən fondan dəstək verir. Məsələn, PKK kimi, YPG kimi, IŞİD kimi, terror örgütlərin hepsinə çox güzel dəstək verir. Ama üzdə asla qalxıb da o qədər də axmaq və ağılsız deyil ki, desin ki, mən Yahudiyəm, amma türklərə saldırsın. Qarabağı istəmirəm desin. Və baxın, nə qədər də nə olursa olsun, Azərbaycanda yaşayan heç bir Yahudi mən Qarabağı istəmirəm deməz. Mən bunu 100% əminəm. Çünki onlar Yahudi, onların inancıdır bu. Məsələn, türkdür, Musəviliyi qəbul etmiş. Türklüyündən çıxmır ki. İbrəni deyil, Azərbaycanda İbrənlilər, İbrənlicə konuşa biləcək heç biri yoxdur. İndi biraz oradan para mara qazansınlar, o İsraildəkilər də bunların qarşısında bir şey atsın, mən də sizdənim belə, mənim dilim var, nə bilim, nə deməyinə baxmayın. İnanc olaraq budur. Müsəlman türk var, Hristiyan türk var, Musəvi türk var, bu başqa bir şey. Amma milliyyət olaraq bu qadın ciddi cəhdindən farsları dəstəkləyir. Ümumiyyətlə, farsları dəstəkləyənlərin %99-u ismini dəyişmiş ermənilərdir. Bunun da amacı var. 40 milyon türk farsın işqalində olduğu üçün bu, bunların işinə yarayır. Və bu səfər bu erməni kimi saldıra bilməz bizə. Çünki saldırırsa, onun səhifəsində postmodernist adıyla bir sürü qoyun var, bir sürü qoyun. Mən şey demirəm. Normal insan demirəm, yəni qoyundular. Bir sürü qoyun var ki, bunun küçük-küçünə yedir. Və bu qadının səhifəsində mənim səhifəmdən olan milliyyətçi dediyim 72 nəfər var idi ki, indi bir 3-4 gün bir arkadaşım var, dedi ki, həmən bunları əngəlləmə, 3-4 gün gözlə. Onlar orada qaldıqdan sonra onların hepsini əngəlləyərsən. Zaten çıxardıb atacağım. Bir xeyli insan bilmədən çıxdı. Xanımlar vardı, ben burada nasıl olmuşam filan dedi. Və bu... Qadın deyil əslində, erkəkdir, qadın şeyilə gəlir. İnstagramda Avropadan, başqa-başqa ölkələrdən birilərini takip edir, onların rəsimlərini qoyur və hər dəfə o həmin insan yeni bir rəsim qoyarkən onu alır, qoyur, ona güya bu budur. Əslində kəndisi erkəkdir və bizim türk erkəkləri ilə. Bunu da mən yazandan sonra çox önəmli biri mənə dedi ki, hətta bizim milliyyətçi bildiyimiz məşhur bir türk erkəyi ilə bir neçəsiyle, Azərbaycandakilərlə da bu qadın aynıyla yazışmış, sonra onları şantaj edərək demiş ki, mənə para verəcəksiniz. Yoxsa yazışmaları paylaşaram. Yəni, belə bir variant seçib. Həm burada onunla özəldən sevişən bir türk, o türkə söysə də səsini çıxara bilməyəcək. Səsini çıxara bilməyəcək, çünki yazışmanı ortaya qoyarsa, ya siz busunuz deyərsə, bu bitdi. Bir-iki belə cıbıldaq-mıbıldaq rəsmin qoyur, yataqda belə ayağını qaldırmış, poz vermiş. Bir baxsanız, üzünə tüpürməzsiniz. Yəni, nənəmin sözü olmasın, elə bir ki, şıvavranın başına, yəni o, Vlada Çobağının başına əlbisə keçirdi bilə. Yəni, belə bir çirkin, burnu da belə. Amma bir-iki tanə belə açıq rəsmini qoyub, bizimdəki, maşallah, bizim ərkəklər də zaten biz, bütün dünya əlimizdə olan biz türkləri bu vəziyyətə gətirib salan nədir? Bizim ərkəklərin o zayıfiyyətin, bunu üzülərək deyirik.
Kimsə də bundan heç inciməsin. Yox, mən əsla etmərəm. Ay, mən belə deyiləm deməsin. Bir tumanı qısa qar gördünüzmü? Nigarda, başqalarda hər kəs yadınızdan çıxır. Başlayırsınız saldırmağa ki, nə olursa olsun şeydir, o doğru deyil. Çünki dəfələrlə mən bunu görmüşəm. Qadın, o da erkək idi. Türkiyədən, Kayseri tərəfdən, zaten orada da ermənilər var da, bilirsiniz. O belə gedib dükkanları falan olan ermənilər. Kayseri tərəfdən biri durmadan Azərbaycan qadınları gəlir burada, onu eləyir, bunu edir, qadın adı ilə girib. Mən də buna dedim ki, sən Türk deyilsən, səni mən məhkəməyə verəcəm, buna dedim. Aldım, dedim, skrin eləyirəm və mənim çox milliyyətçi bir Türk qardaşımın səhifəsində yazırdı durmadan. Gülnarə Zeynallı Ayxan da bilir. Düşünün, Bakıdan biri mənə aradı, bizim milliyyətçi bildiyimiz biri, bir təşkilat olan biri mənə aradı, mənə dedi ki, o mənim dedi dostumun yavuqlusudur. Dedim, abi, araşdırmışıq, bu erkək çıxıb, nətər yavuqlusudur. Demək, hamınızın məhş tanıdığınız burada, Bozqurt rəsmi paylaşan, nə bilim, bağ belə, bostan belə deyən, eşim bunu araşdırdı, bu erkək çıxdı yəni. Bizim oradakını deyir ki, karımdan qocamdan boşanmışam, iki uşaqla qalmışam, durumum çox kötüdür. Bizim erkəklərdən 5-6 nəfərin yavuqlusuymuş. Yəni, mən bunu yazandan sonra ayrı-ayrı adamlar mənə arayıb deyirlər ki, bu mənlə şey var, Nigar xanım, nə olar, onu qaldır. Qardaş, dedim, hansı birinizin yavuqlusudur? Səndən öncə filan kəs də aramışdı. Yəni, bu durumdadır, vəziyyət belədir. Bizim erkəklər bir qadın rəsminə, bütün torpaqları verərsiniz, hər şeyi verir. Kusura baxmayın, günahkarsınız. Mən biraz tənqidi sevirəm, bilirəm, bu sizin zorunuza gedir, amma reallıq budur. Gələlim Sumqayıt hadisəsinə. Sumqayıt hadisələrini bugün baxıram. Həmin o Azərbaycandakı adını dəyişmiş ermənilər durmadan bizə küfr edirlər, bizə ağızlarını gələn deyirlər. Hətta dünən o şərəfsiz Xocalını biz yaptıq deyə göstərir və bir zamanlar KGB-nin istəyi ilə çəkilib televizyonlara verilmiş fraqmant deyir ki, rusların istəyi ilə və o zamanki hakimiyyətin istəyi ilə hazırlanmış reportajları bugün bizə geri göndərirlər. Soruşuram, niyə Seyid Ağa Mövsümlünün Xocalıdan çəkdiyi bir dənə reportajı vermirsiniz? Niyə? Seyid Ağa Mövsümlü ASTV-də işləyirdi, amma kimsə Seyid Ağa Mövsümlü gəni-gəni rəhmət eyləsin. Kimsə onun bir dənə, halbuki Xocalını ilk çəkən oydu. Kimsə bunun əksini ispat eləyə bilməz. Orada ilk olanda oydu. O biriləri ikinci şeylə getmişdilər. Helikopterlə getmişdilər. İlk gedib görəndə oydu. Bir kərə özünü nə reklam elətdirmədi, nə bir şey. Amma o canlı tarix idi və onun bir arşiv var. Gedib ailəsi ilə danışıb onun arşivini işləsinlər. O Xocalını o qədər gözəl çəkmişdi. Düşünün, Xocalını qaçır. Nə vəziyyətdədir? İnsanlar bilmir. Geçsin, cənazəni mi gətirsin? Nə etsin? Və getmişik orada, altın dişlərini çıxartmışıq. Yəni, bu o qədər iyrənç bir şeydir və bugün ermənilər bunu yapırlar. Baxın, dostlar, biz deyirik ki, 15-ci ildə biri yazıb, Osmanlı bunlara belə elədi deyə gəldi. Soruşma qaybı olmasın, Cəfər Cabbarlının bir əsəri, heç olmasa Cəfər Cabbarlının əsərini oxuyun. Yaxşı, bəs o Bakının mərkəzində səngər qurub üz-üzə döyüşən 1903-1905-ci ildəki ermənini kim qovmuşdu gəlib məndən savaşırdı? Bəs 1893 hərbində Osmanlının ən sadiq millət dediyi erməni türkləri ruslara satanda kim yapmışdı bunu? Ona qədər niyə Osmanlı bunlarla cici-bici idi, niyə bir söz demirdi? Ya bu millətin xislətində var. Bugün dünyanın, yenə deyirəm, 300-dən çox universitetində konferans keçirdiblər. Özdə elə insanları çağırıblar çox konferanslara. Elə insanları çağırıblar o konferanslara. Xəritədə Azərbaycanı göstərə bilməz. Haritada Ermənistanı göstərə bilməz. Parasını verirlər, danışdırtdırırlar. Həm də bizimki kimi yox, kikkildiyə, qıqqıldiyə, qıqqıldiyə. Səsdə elə insanları konferanslara göndərirsiniz. Elə insanları bu konunu danışmağa göndərirsiniz ki, rəzalətdir, rəzalət. Ermənilər özləri yaptığı qətliyamı bizə qardaş, bax, belə bu şərəfsizlərin dədələri kimi erməni dərin dövlətinin adı ilə qardaş olur Hayastan mahnıları ilə bizi bir susturdular, gəldilər Xocalını yapdılar. İndi də bugün bir reportajımda da demişdim, Hüseyin Cavidin gözəl bir şeirlərinin birindədir. Kəssə o hər kəs tökülən qan izini, qutaran dahi odur yer üzünü. Və 100 il öncə dədələrimiz o kəlamı duyduqdan sonra erməniyə sarılıb, qardaş olub, Hayastan deyib. Onlara güvəndilər,
Nəticəsi nə oldu? Nəticədə nə yazıq ki və nə yazıq ki, nəticədə 70 il sonra Xocalı soyqırımı yapıldı. Və mənim nənəmin, rəhmətlik nənəmin bir anası vardı, Çiçək nənəm. 83-də mi, 84-də mi öldü? Mən balacaydım. Küçük bir qız idim. O Kafanın Hünüt kəndindən 1905-ci ildə qaçmaqlarından danışılır. 100 neçə yaşında öldü bu qadın. Və bunlar qaçarkən yolda ermənilərin bunların qarşısını kəsib nə etdi? Mən 5-ci ildən danışıram, 15-18-dən danışmırdım. Yəni 80 neçənci ildə bu qoca nənəmiz idi, yəni bizim. Bu 100 neçə yaşında öldü. Amma o qadının anlattığını deyirəm. Öncə Qubadlı tərəfə getmişlər. Qubadlıya gedərkən yolda bunlar erməni qarşılarını kəsir, öldürəni öldürür, nəm yaralı qalan qalır, əllərindən alır. Sonra oradan bunlar görse gəlirlər. Yəni mən biraz şey qızıydım, uşaqlıqdan zaten belə şeylər çox dinləyərdim. Oynarkən qulağım orada olurdu. O kəndi yaşlıları ilə danışırdı. Çünki nənəm xəstə idi, o qoca nənəmiz. Mənim nənəm də məni əlimdən tutar, oraya gidərdi, ona yemək falan götürərkən. Onun yanına yaşlı qadınlar gələrdi. Bunlar konuşurdular bunu. Konuşardılar məsələn ki, çocuklarımıza diqqət edək, ay orada bir erməni arabası keçdi, sən Allah uşaqlara bir şey eləyər filan, bunu deyirdilər. Və bizim böyüklərimiz bunlara inanmadılar, indi də mənim dediklərimə inanmırlar. Və inanmadılar, maalesef onlara sarıldılar, qucaqlaşdılar və qardaş adı ilə bu qardaş dedikləri gəldi Xocalını yaptı. Xocalıdan öncə 31 Mart soyqırımı vardı, gələn ay gəlir. Nuri Paşa və ordusu gəlməsi olmazdı. Ondan qabaq 1905-ci il bir soyqırımı vardı. 93 hərbində Ruslardan daha çox Türk əskərlərinə xəyanət etmiş və yerlərini göstərmiş və nələr etmişdi. Və Rus ordusunun içində gələn Tatar və Azərbaycan kökənli əskərlərin hepsi Osmanlı ordusunun yanına keçib Ruslara qarşı savaşmışdı. Bunun heç birini nə Türkiyədə, nə Azərbaycanda dərsliyə salmazlar, öyrətməzlər. Çünki bizim tariximizi yazan ermənilərdir. Və bugün bizi gedib soyqırımçı, qətliyamçı, bizi barbar millət olaraq göstərirlər. Kəndiləri para fonda erməni Böyük Ermənistan fonduna para ödəməyən ermənilərin isim-isim, ünvan-ünvan evinə gəlib adreslərinə öldürdüyü halda və bizim əlimizdə bu fakt var. Yenə deyirəm, Aslan İsmailovun biraz sonra biz paylaşacağız, onun çıxışını mütləq dinləyin. Aslan bəy o dönəm Sovet dönəmində Moskvada baş savcılıqda işləyirdi və olayın savcısıdır, savcılarından biri, yəni Ruslarla bir yerdə olayı araşdırmış və bütün Allahdan, o da bir Allahın işi, yəni onu belə bir yerə göndərirlər və gəlir, bu da həqiqətən kitabında anladır. Bu da çox önəmli bir şeydir. Və bunu bugün biz əlimizdəki bu qədər bəlgə və faktlarla bir dənə Sumqayıt olaylarında ermənilərin yapdığı hadisə ilə bağlı baxın. 26-27 Şubat hər yerdə tədbirlər var, hər yerdə konferanslar var. Kimsə Sumqayıt olaylarını onun üstünə gətirmir. Və kimsə demir ki, İndi bəzi, kimsə deməyim, haqsızlıq etməyim, bəzi insanlarımız var ki, bilgilidir, birikimlidir. Məsələn, Agün hocalar var, iki Agün hocanı da deyirəm, Agil bəy var, Toğrul bəy var, indi mən onlar üçün demirəm. Amma pöhpöhlə, məsələn, Tənzilə xan var, bunlar gəlirlər, anladılar, amma pöhpöhlə yığıb göndəriblər bura. Soru sorulur, Mübariz İbrahimovdan dünən soru sormuşlar, Mübariz İbrahimov haqqında nə deyərsiniz? Bir xanım çıxmış. Alaqada konuşmasında deyir ki, Mübariz İbrahimov getdi, onlar, soru belə, Mübariz İbrahimov ermənilərə qətliyəm yaptı. Bu cavab verə bilmir ki, soru tuta bilmir ki, demək ki, bu da hazırlanmış bir sorudur da. Mübariz İbrahimov qətliyəm yapmamışdır və Mübariz İbrahimov suçsuz kimsəni öldürməmişdir. Mübariz İbrahimov bir əskər idi və onun gözünün qarşısında yolun o tərəfində əgər əsirlikdə olan Azərbaycan qadınını hamilə çıxardıb orada yürütürlərsə, bu ürək buna dayanmaz, gedər bunu yapar. Mübariz İbrahimov namussuzluğa boyun əymək istəməmişdi. İşqaldə olan torpaqlarının düşmən ayaq altında qalmasını istəməmişdi. Əsir götürülənlərə, o rastca ilə deyilən kəlmələrə dayana bilməmişdi. Bir iqid oğul kimi getmişdi, bunu etmişdi və döyüşmüşdü. Və ermənilər də bununla döyüşmüşdülər. Mübariz getdi, kimsəni gedib boş-boşuna öldürməmişdi. Qatillərlə savaşmışdı, bir. İkinci, bu xanım deyə ardınca deyir ki, Mübariz getdi, onlar deyir, öldürdü, onlar da rəhmətə getdi.
Dedim ki, bir deseydiniz bir de Fatih oxu. Da gelmişken bir de Fatih oxu da. Ve bu çok dehşetlidir. Arkadaşlar, ben tənqidçiyim. Kimse incinmesin. Bilirsiniz, bilirəm, benim bu kelimelerimden sonra bir sürü menden nefret eleyen olur. Məni, o sosyal şəbəkələrdə haqqımda neler neler neler. Hamısı da benim babamın kızıymış. Babam zamanında anama xəyanət edib. Bunların anasından çok cici bacı olub diye. Bunlar hamısı benim babamın kızıymış. Oğluymuş kimi danışırlar yani. O kadar iğrətcə şeyler yazılır. Ama emin olun, bak bu videomun altına Erməni Dərin Dövlətinin Azərbaycandakı bütün ekipleri, sivil toplum kuruluşları, muhalifat adıyla, iktidar adıyla, Erməniyə yarınmaq istəyən, nə bilim nə, separatçısı, hepsi bana küfür edəcək, bilirəm. Yani ama ben böyle şeylerden korkan değilim. Çünkü o camın arkasından çıkıp mənə gelene kadar evlerin içinde bir tur atır o kadınların içinde. O yüzden de hiç umurumda olmaz. Kimse mənə küfür edeceğim. Sen bir tane separatçı var. Bütün videolarımın altına yazıyor ki bu kadın böyle bakmağına bakmayın. Gedib Heydər Əliyevin heykalının karşısında baş əyib. Ve Ankara'da. Ben bu adamdan eşitmişim ki sen deme Ankara'da Heydər Əliyevin heykalı varmış. Ve İzmir'de Heydər Əliyevin büstü var. Mən kimsədən qorxmuram, qazetçiyəm, dərnəyin tədbirlərinə, açılışına, hər birinə də getmişəm. Amma mən bu yaşıma qədər Elçi bəyim belə heykalının qarşısında baş əyməmişəm. Atatürkün heykalının qarşısında baş əyməmişəm. Məhəmməd Əmir Rəsulzadənin neçə dəfə məzarını və neçə dəfə də heykalını gedib ziyarət etmişdim. Bakıda olanda Novxanıya, Ankara'ya da gedəndə mən onun hər zaman məzarını gedib ziyaret edirəm. Mən doğma atamın belə məzarının qarşısında baş əymirəm. Mən türkəm. Onların ruhu məni bağışlamaz baş aşağı gələsən. Qaldı baş aşağı gəzməyə. Biz millət olaraq zaten başımız aşağıdır. Qarabağ işğalda olduğu sürəcə. Kimsə kusura baxmasın. Ama Heydər Əliyevin qarşısında gedib baş əysəydim. Mən sizi kimi qorxaq deyiləm. Dünən iqtidara yaltaqlanım, bugün müxalifət olun. Mən çünki bugün nə müxalifətəm, nə iqtidar. Heç birinə. Hər zaman da deyirəm ki, iqtidarda da çox yaxın dostlarım var. Müxalifətdə də adad deyirəm. Əli bəylə dəfələrlə müsahibəyə götürmüşəm. Əli Kərimov mənə bacım deyib. Və o yüzden mən məsəlsin bir şey oldu deyirəm ki, mən onu təbii ki müdafiə edirəm. Əli bəy mənə bacım demişdi. Mən eyni şeyi Rauf Arifoğlu ilə İqbal Ağazadə məsələsində WhatsApp qrupumuz var. Burada Arzu da o qrupdadır. Ülya da o qrupdadır. Gülnara da o qrupdadır. Bilirlər. Dəfələrlə mən dəfələrlə orada. Çünki mənim zoruma gedir. Bu adamların ikisinin Azərbaycanın müstəqilliyi üçün Rauf bəy zaten 88-ci ildən başlayaraq proşurlar yazaraq millətə, milli oyanışa dəstək vermişdi. Sonrası işləməkdəndirsə Azərbaycanın KQB-sində işləmək daha şərəflidir deyirəm. Ya sonrası işləmək Erməniyə işləməkdir, zavallılar. Heç olmasa Azərbaycan dövlətinə işləyin də. Nə fərq eləyər ki? Yəni bu adamlar bir-birimizi yeməkdən başqa biz bir-birimizi yeyərkən bizi Xocalını özünüz yaptınız deyip fikrimizi başka yere yönlendiren içimizdeki ermeniler muhalifet ya da iktidar adıyla bizi birbirimize vuruşturur. 300 universitette büyük tedbirler geçirdiler. Niye geçirdiler bilirsiniz mi? Azerbaycan soykırım kimi ölkənin irəlidə Sumqayıt hadiselerine göre diz çöktürsünler. O devlet bizimdir. O devlet bizimdir. O devleti korumak bizim boynumuzun borcudur. Bugün ben şahidim, o olayların şahidiyim. Kardeşim Elçin buradadır. Ve Sumqayıt'ta yaşayan 3. mikroyan, 8. mikroyan, 41A, 42. kvartal, 41. kvartal. Bunların her birimiz bu olayların hele ölmemişik. Ne yaşlılar, tamam bazı yaşlılarımız dünyasını değişip. Ne de gençler, ne de orta nesil hiçbirimiz ölmemişik. Biz o olayların şahitleriyik. Ve o mahalleye gelen Ermenini her birimiz görmüştük. Sonradan televizyonda gören, aa bu Ermeniymiş. Belgelerle ispatlandı. Ermeniler bunların büyük Ermenistan fonduna para ödemeyenleri. Hiç başka şey götürmeyin. O zamanın savcıların elinde olan toparladıkları bütün belgeler Aslan İsmailov'un kitabında. Buradan yine deyirəm, Türkçesi var, İngilizcesi var, Rusçası var, Azerbaycan Türkçesi var. Aslan Bey sağ olsun, ben ondan PDF'ini istedim, gönderdi. Allah min kere razı olsun. Türkçe Türkçesinde biz onu sabahtan başlayacak dərc etmeye. Bir kısmını zaten önce vermiştik. Dedi ki, durun ben size PDF'ini atım. Yani bu faktlardı, faktlar. Bugün bize bu çok lazımdı. Yani bunların ne kadar iğrenç olduğunu ispatlamamız için bize çok lazımdı. Ama biz ne edirik? Birbirimizi yemekle meşguluk. Bari Xocalı günü, tamam ortada bir seçki saxtakarlığı var. İndi mi var? Her zaman var idi. Bir kısım mən seçimə getmirəm deyir, bir kısım da mən getdim deyir. Orada belə birləşə bilmədik.
Hökumətlə mücadilə edin. Hökumətə eleştirin. Saxtakarsan deyin. Amma Xocalıya bunu özümüz yaptık demeyin şərəfsizlər. Özünüz yaptınız deyən zaten ermənidir. Onun soy ismi məndən ola bilər. Türkiyədə də, Azərbaycanda da erməni dərin dövlətinin çox böyük gücləri var. Və bunlar Talış adıyla, Ləzgi adıyla, Tat adıyla gəlirlər. Bizim şəhidlər xiyabanda nə qədər Talış, Ləzgi, Kürt, Tat qardaşlarımız var. Onları mən heç bir zaman doğma qardaşım Elçindən ayırmıram. Mübarizdən ayırmıram, mən onu şəhid Habilimdən ayırmıram, Nizamimdən ayırmıram, Müşfiqdən ayırmıram, Nazim qardaşımdan, Qazi qardaşımdan, ondan ayırmıram, heç birindən ayırmıram. Çünki onlar mənim qardaşımdır, o vətən üçün canlarını qoyublar. İndi biz qalxıb onlara, o sənə, bütün hallarda buradan hər kəsə deyirəm, separatçı adıyla gələn Talış, ya mən Ləzgiyəm deyən, həmən qarşısına çıxın, bir cümlə yazın, sən ermənisən, ismini dəyişməsən, çünki Sumqayıtda belə ailələr çoxdur. 88-ci ildə Sovet dönəmi idi ki, Sovetlər Birliyini istəyən bu olmuşdu. Sovetlər Birliyinin əmri ilə bizim bütün İçişləri Bakanlığında, o zaman Ədliyyədə bütün bunların bəlgələri dəyişildi. Amma nə olursa olsun, bizdə bu bizim MİT-də bunların hamısının kötüyü var. Bu adamlar qəsdən bizə bunu eləyir ki, siz gedib onları vurasınız, bunlar dünyaya hay sala. Car çəkir ki, mən haqqımı istəyirdim, Azərbaycan türkləri məni döydü, məni öldürdü. Bunlar bunu istəyir. Əsla bunların istəyiniyini yapmayın. Sakitcə oraya, Talış mənim qardaşımdır, sən onun tırnağı belə edə bilməzsin. Zorunca bu vətəni qoruyacaq. Sən istəsən də istəməsən də. Bax, səni necə əngəlləyir? Çünki işinə gəlmirsiniz. Və siz hər biriniz bunu etsəniz, siz bu tiplə insanları şikayət edib səhifəsində durmasanız, kəndi kəndinə danışacaq 5 kişi, 3 kişi bitti. 5 kişi, 3 kişi bitti. Bütün ermənilər adını dəyişib, girin səhifəsinə baxın, görün farsları müdafiə edir, deyir Yahudiyə. Yenə deyirəm, mənim üçün İsrail ya İran ikisi də eynidir, ikisi də qatil devlətdir. Mənim üçün günahsız insanları, xəstəxanaları bombalayanlar kim olursa olsun. Məsələn, məni tanıyanlar bilir, mən milliyyətçiyəm, milliyyətimi sevdiyim üçün mən ərəbi də sevərim, farsı da sevərim, rusu da sevərim. İnsan olandan sonra, amma onun devlətinin qatil olduğunu da əsla və əsla heç bir zamanda deməkdən vaz keçməm. Sən gələcəksən uçaqla, çocukları öldürəcəksən, bombalayasın. Və dün Birləşmiş Millətlər Təşkilatının bir qətnaməsi vardı. Biz Asas Mediada onu özəl olaraq qara şeylə qoyduq. Birləşmiş Millətlər Təşkilatı, bəs biz illərdir ilə Twitterdə yazdım səhifələrində. Bəs biz 20 ildir deyirik ki, hastanəni vurmaqla mı dövlətdə diktaturadan qurtaracaqsınız? Doğum evində yeni doğulan uşaq diktator mı? Birləşmiş Millətlər Təşkilatı deyir ki, son bir ayda İdlibdə, ümumiyyətlə Suriya o ərazidə 70-in üzərində hastanələr vurulur. Şeydə, ya faşist dediyiniz Hitler belə ambulansa ateş açdırmır deyə. Bunlar ondan belə betərdilər. Demək ki, Hitler bunları çox iyi tanıyırmış. Yəni, bu qədər bu şeylərə biraz biz millət olaraq bir-bir şey yazarkən girin səhifəsinə baxın, bu bizə saldırdı, bu kimdir? Və dedi ki, mən filan kəsəm. Ağıl var, məntiq var. Bir Yahudi heç bir zaman bir İranı müdafiə etməz. Amerikaya qarşı İranı savunmaz. Bu qadın dediyiniz əslində ərkək sizə özünü qadın adı ilə pazarlayır. Sizi orada özəldə böylə güzəlcə lafınızı alır. Qorxunuzdan Xocalını özünüz yaptınız deyir. Qorxunuzdan onun altına etiraz edə bilmirsiniz. Çünki özəldən yazışmalarınızı, sevişmək, mevişmək rəsimlərinizi paylaşacaq burada. Sizi rezil eləyəcək. Bunu çox gözəl bilirsiniz. Yəni, o qədər də zavallısınız. Ən çox da bunların şeyində milliyyətçilərdir. Mən ümumiyyətlə belə, bir gəlib mənə, gəl xan, mən də milliyyətçiyəm deyərkən, mən hər zaman bunu deyirəm, dostlarımızla danışında qruplara deyirəm, bir tədirgin oluram. Çünki FETÖ-nun milliyyətçisi var. Mən zatən baxıram, həqiqətən milli kəsmə və dövlətçilik yanında olan kəsmə saldıran, mən milliyyətçiyəm deyir, din üzərindən türklərə saldıranlara əsla inanmıram. Əsla. Mənim türk millətim istədiyi inancda yaşaya bilər. Sən milliyyətçisənsə, o türk olduğu sürəcə, türklüyünə sahib çıxdığı sürəcə sən də onun inancına saygı duyacaqsan. Oradan çıxıb, mən tengriciyəm deyir. Sorsan tengricilik nədir, bilmir. Mən tengriciyəm deyib, başqa dində olan, məsələn, İslamda olan, başqa dinlərə yox, Musəviliyə şeyə demir.
İslam'da olan Türklere saldırır. Sebebi de ne de bilirsiniz mi? Çünkü çoxunluq savaşanlar bugün ordularda filan askerler İslam dinini kabul etmiş askerler. Yani aile kabul etmiş onlar da bu. Mesela bugün Türkiye'nin bütün sınırlarında askerlerin %99'u Müslümanlardır. Türkiye, Azerbaycan'da da elədi, Kazakistan'da da elədi, Özbekistan'da da elədi, Kırgızistan'da da elədi, Türkmenistan'da da elədi. Hə, bunlar əslində onun diniyle işi yoxdur. Bunlar onun savaşçı ruhu ile işi var. Ama o donda gəlirlər, o vücudda gəlirlər. Biri mənim səhifəmdə bir 20 nəfər yazıb ki, nəyəsə Allah qoysa, Allah qoysa. Biri girib belə ədəbsiz səhifəsinə bir gittim, baxdım, sonra əngəllədim. Başlayıb bu insanlara böyle öz dillərində nə bilim neyin əmri, geri zekalı. Zaten o Allah'ın kökünə baksan Türkçədir. Sənin ərəbin də, farsın da, almanın da, ingilisin də gedib biraz araşdırsan, hepsinin dilindeki bütün kəlmələrin kökü Türkçədir. Çünki Türklər dünyaya gəlmiş ilk haqlardan biridir. Dilim, mənim şeyimdə asimli olub mənim dilimdə danışır. Sən indi mənim əlimdən alıb ona verirsən. Dün yox, ötəki gün idi. Ya bir neçə gün öncəydi. Bir baxdım, bir Twitter'da biri yazıb ki, Babək Kürtdür. Hə, dedim, yaxşı eləyirsiniz. Bir şey demirik, dedim artık. Ne deyəcəyik? Səlahəddin Eyyubiyə sahib çıkmadık. Azərbaycan türkü olduğu halda anası Vedidəndir, indiki İravan topraqlarını. Atası da biz türkməndir. Biz buna sahib çıkmazsaq, Əhməd Davudoğlu kimi biri gedər Diyarbakır'a, bunlara xoş gəlsin deyə deyir ki, siz Səlahəddin Eyyubinin torunusunuz və ona qədər kimsə Səlahəddin kimdir bilməz və buna sahib çıxarlar. Mənə biri deyəndə ki, sən Filistindəki insanları niyə savunursan? Deyirəm, çünki Səlahəddin Eyyubinin torunları idi onlar. Səlahəddin Eyyubi türkmən idi. Onlar asimile olunmuş insanlardır. Orası türk topraqlardır. Mən sizdən fərqli olaraq olaya belə yanaşıb özümünkünə sahib çıxmasını bilirəm. Amma siz nə yenirsiniz? Siz hakimiyyətdə falan kəsdi, o Bismillah dedi, Elhamdülillah dedi, mən onun inancı üzərindən hər kəsə saldırım. Erməni də başqa xalqlarda buradan bizim üstümüzə gəlirlər. Bizim üstümüzə gəlirlər. Mən Özgür Suriye ordusu az öncə çox əhəmiyyətli bir yeri yenə aldı Əsadın ordusundan geri. Əsad deyil, Rusiya, Əsad, İran, bütün terror örgütlərinin birlikdə olduğu nəhəng bir ordusundan geri aldı deyə. Elə bildim Qarabağın bir qarşını alıblar. Çünki mənim bir milli şeyim var. Çünki nəyə? Çünki onlar Türk ordusunun yanında durur. Ən azından onlar öndə gedir ki, Türk ordusu az itki versin. Və ən azından Amerikaya, Fransaya, İngiltərəyə işləmirlər, Türklərə iş deyirlər. Yəni, Türkün dediyini eşidirlər. Onların orada olması bizim biraz əl qolumuzu da o bölgədə daha çox artırdı. Biz Afrində bir dənə sivilin burnu qanamadısa, o insanlar sayısın, çünki içərini çox iyi bilirdilər. Baxın Rusiyaya, nə həng dediyiniz Rusiyaya. Oğul uydu, gəlib Afrinə girəydi, görüm, girə bilirdi. İdlibə səslərini çıxardıbmayıb gözləyəydilər. Türk ordusu əli ilə qoyduğu kimi girib, məhəllə-məhəllə təmizləyib oranı xalqa verəcəkdi. İşte ordunun böyüklüyü budur, devletin böyüklüyü budur, gücü budur. Mən sizdən fərqli olaraq olaya orduya Erdoğanın şəxsi ordusu baxmıram. Mən orduya Türk ordusu olaraq baxıram. O gözəl, möhtəşəm, o böyük bayrağın altında durub yürüyən ordu olaraq baxıram. Fransanın özəl hərəkatçıları gedib Əfqanistanın bir ucqar köyündə köylülər Fransız özəl hərəkatçıları içəri çağırır. Mənim o bir sayfama girin, görəcəksiniz. İçəri girirlər. Divarda böyük bir nəhəng Türk bayrağı asılıb. Bu bilirsiniz nə deməkdir? Ya ismini yaza bilməyən, barmaqla imza atan o Əfqanda, Əfqan türkündə olan qeyrət. 2 dənə, 3 dənə universitet qutarmısınız. Başlayacağım da sizin universitetlərinizə cahil olduqdan sonra 50-dən robotlaşmışsınız. Hə yoxa cavab verirsiniz, düşünə bilmirsiniz. Düşünmə qabiliyyətiniz yoxdur. Uşağa da əlinizdəki proqramı ala bunu qarşısına soru cavab qoymuşsunuz. Evdə oturub heç okula getməyib crossword çözən qarılara bənziyirlər bəzən universitetdə oxuyanlar. Kusura baxmayın. Kitab oxuma, heç bir şey düşünmə. Hə diplomum var, hə nə olsun? Nə olsun? Dədə Qorqudun heç okulu yox idi, amma dedikləri 4500 ildir gəlir və örnəkdir. Dünyada müxtəlif o qədər sənə dahilər göstərərəm ki. Amma onların nə dediyi çox önəmlidir. Çünki düşünürdülər, düşünə bilirdilər. Düşünün ya, düşünün. Bir erməni çıxır orada yazır, Azərbaycan adı ilə gəldi deyə. Postmodernist, postmodernist nədir? Modernist də anladıq, post nədir? Yəni, bu postmodernist nədir? Bu nə düşüncədir? Siz hansı düşüncə ilə yeni çocuqlarınızı böyüdürsünüz?
Sizin postmodernizmin erkekle erkek evlensin demektir. Sizin postmoderniziniz kadınla kadın evlensin demektir. Bu modernlik mi? Bu hayvani histir, hayvanı. Hayvanlar bile sizden çok çok değerlidir. Buna modernizm deyirler. Modernizm nedir bilirsiniz mi? Okumak, düşünmek, baş veren olaylar. Ta dünya şey kimi yok. Dünya inkişaf edir. Ya bir tane o inkişaf eden devletiniz bir yaptıkları kimyasal maddede cüzü bir yanlışın yüzünden budur. Koronavirüs bütün dünyanın ağzını alıp. Budur. O değil sizin. O değil sizin modernizminiz. İnsan olarak önce vicdanınızın sesine kulak asmanız ve vicdanınızla hesaplaşmaktır. Düşünebilmektir. Düşünebilmeyen insan vicdanıyla zaten hesaplaşabilmez. Çünkü o vicdanını terk edip düşünebilmir. Düşünse de zaten pislik düşünür. Sizin yerinize televizyonlara yığdıkları geyler, ne bileyim ahlaksızları düşünür. Bir şey değilse okumusan, o mevzuda 10 kitap okumusan, ahmağın biri gelip sana deyir ki, ama o gün televizyonda falan kes böyle dedi. Yurt dışından getirilen kelle paçalar var. Kimse almır, dinlemine kaç yıldır depolarda kalıp. Gedirler bir profesörün birine para verirler, deyirler çık denen ki kelle paça satılsın. Gah duz mafyasıyla münasibəti körlanır, deyir bu gündən qadağa elədim, duzu kəsin. Sabah şəkəri kəsir, öbürsü gün nə bilim neyi kəsir. Hə biz belə şeylərlə uğraşırıq. Erməni də orada 300 universitetdə bizim əleyhimizə konferanslar yapır. Və erməninin parna ulduzu qədər ya qəşək verirlər, hazırlayırlar. Qadın yalandan deyir ki, qarşılayam. Əslində o qızın ümumiyyətlə bu bölgə ilə heç yaxından uzaqdan əlaqəsi yoxdur. Lübnan ermənisidir. Amma deyir, qarşılayam. Nənəm oradan gəlib, səbəbi nədir bilirsinizmi? Çünki milyonlarla takipçisi var. Desinlər ki, erməniləri türklər soyqırım yapıblar. Və bunun atanası buradan gedib. Bir dənə də Türkiyədə qəzetçi yoxdur ki, geçsin bir Kars'ta araşdırsın, görsün bu kimiymiş. Çünki Türkiyədə çox normaldır. Bilgisayardan girirsən, 7 arxa dönənini artıq yükləməyə başlayıblar. Və bu Lübnan ermənisi yalandan Türkiyəliyəm deyir. Səbəbi bəllidir. Ermənilər, türklər bizə mənim atalarımı öldürmüş də biz qaçmışıq. Və bizim də Azərbaycan və Türkiyə mətbuatı manşet xəbər yapır. Kimsə də qalxıb bunu bir atsa araşdırmış, axı bu nətər oldu, bu birdən-birə, bu nasıl oldu, bunun annesinin bir, yəni bu, bir araşdıraq görək kimdir, nəçidir, bu mümkün deyil, yəni. Bir araşdırsınlar, bunun özəq 9-10 il öncə Lübnan ermənisiydi. Və bunun ilk şeyə çıxarkən anasının verdiyi bir açıqlama var. Yəni bir gedək araşdıraq bunu deyil, heç etmirlər. Və bizim televiziyalar, qazetlər hepsi o Sorosun əlində, o müxalifət deyirsiniz ha. Bir də bir şeyi kafanızdan çıxardım. Sizin sevmədiyiniz birini, hər söyən sizin dostunuz deyil. Bir söyərkən bir fikirləşin. Yəni bir, ya bu, onu fikirləşin ki, məsələn, biri məni sevmir. Ya, sevmir də, yəni normal sevmir. Sən də sevmirsən. Amma siz fərqli-fərqli cəhbələrə xidmət edən insansınız. Dünya aləm gəlsə hər zaman deyirəm. İlham Əliyev ələşdirərəm, yerdən yerə vuraram. Amma Paşinyan, bütün Ermənistan və bütün dünyadakı ermənilər gəlsə İlham Əliyevin dırnağına dəyişmərəm. Fərq etməz, o İlham Əliyev kimdir? Eyni şey Ərdoğan üçün keçərlidir. Eyni şey Nazarbayev üçün keçərlidir. Eyni şey Akayev üçün ki, hər kəs üçün keçərlidir. Çünki mən bir türkəm, ələşdirərsəm də, yuxarı qaldırarım da, indirərəm də, mən yaparım. Mən gözümü o Sorosun 3 quruşuna dikməm. Sorosun 3 quruşu ilə çıxırsınız ki, meydan o xalq arxanızca gəlmir. Və əmin olun, sizin o Sorosunuz heç bir zaman heç bir hakimiyyətlə dəyişə bilməyəcək. Türk yurtları bayaq biz dərnəkdə konuşurduq, orada dedim. Hətta biri bu konuşmasında Azərbaycanla bağlı belə bir ötəri Orta Doğuya çevirəlir. Azərbaycanı kimsə Orta Doğuya çevirəməz. Çünki niyə? Çünki Azərbaycan Türk xalqlarıdır. Və Azərbaycan xalqı ağıllı və düşünə bilən xalqdır. Eyni zamanda digər etniklərimiz. Onlar çox yaxşı bilir ki, eləsəydilər, İran indi çoxdan oranı Orta Doğu eləmişdi. Rusiya çoxdan Orta Doğu eləmişdi. Nə zaman eləmişdilər bilirsinizmi? BP imzalananda. Yeltsin Şivarnadzeyə belə baskı yapırdı. İmza atmayasam, bombalayaram sizi demişdi. Elə duxu çatsa edərdi. Edəməz. Çünki bizim kim olduğumuzu yaxşı bilirlər. Hə, biz gedib onları öldürməyəcəyik. Amma onların oyununa gəlib bir-birimizi yeməyəcəyik. Amma hansı toplumda onu yapar, onu yaxşı bilirdilər.
Və o toplum da artıq oyandı. Bunlara qane olmur deyə göydən bomba töküb xarabalığa çevirirlər. Və sizlər də o dövlətləri o qədər dəstəkləyirsiniz. Və o dövlət ki, 92-ci ildə indiki Rusiyanın ordusudur 366-cı alay. Rusiyada artıq 91-ci ildə bütün dövlətlər 15 ölkə bağımsız idi və Rusiyada ayrıca bir federal respublika idi. Və ermənilərə dəstək 88-ci il 7 aralıqda Lelnakan, Spitak və Kiravakanda deprem olan zaman Fransa, İtaliya, Lübnan, Suriya, İran, Rusiyadan deprem adı ilə gələn yardımları içində silah gətirdilər. Ki ermənilər birdən-birə yatdığı yerdə silahlanmadı. 88-ci il depremindən sonra o bir fırsatdı, gəldi. Hələ mən o depremi də özlərinin yaptığına inanmıram. Çünki mən hər şey, kimsə mənə belə bir oydu, buydu deməsin. Və ən dəhşətlisi budur ki, Türkiyə belə o zaman yardıma gərək dedi, yardımı qəbul etmədilər. Azərbaycan uçaq qaldırdı, Azərbaycanın yardıma gedən uçağını vurdular. İçindən bir tək Fəxrəddin deyəsən, soy ismi Abbasov idi. Bir tək o sağ qaldı. Yerdə qalan hamısını öldürdülər. Yardıma gedəni öldürdülər. Bunlar belə bir millətdir. Və bugün kimsə 11 aralıq olanda onu yazmır. Bir də ki, mənim səhifəmə girsəniz, mən yazıram. Bir də bir-iki nəfər yazar da. İndi kimsə deyərkən, hər kəsin haqqını... 2-3 nəfər. Bir çılpaq müğənninin rəsmini qoysam ora, nə də o bir qız var, avtoritetlərin sevgilisi. Onu belə bir, nə bilim, harasını qoysam, durmadan paylaşırlar. Amma bunu paylaşmazlar, işlərinə gəlmir. Bilirsən niyə? Çünki səhifələr doludur erməni dərin dövlətinin adamları ilə, heç kim bəyənməyəcək deyə. Bunlar, mənim, mən konuşuram, istərsiniz bəyənin, istərsiniz bəyənməyin. Ona görə konuşuram ki, arşivdə dursun. Zamanı gələndə bu konuşmaların hamısı bir-bir ortaya çıxsın. Kim istəyir paylaşsın, kim istəyir paylaşmasın. Özü bilir, amma bu iki çıxışımdan, üç çıxışımdan sonra yenə əngəli basacaqlar. Bayaq deyirəm ki, heç olmasa Xocalı ərəfəsində əngəlləmədilər. Amma sabah Sumqayıt hadisəsidir. Ermənilər başlayıblar hər yerdə. Hər biriniz, hər biriniz Sumqayıtda erməni ermənini qətl etdi deyib yazın. Bizim əsas mediyadan mən biraz sonra linki paylaşacağım. Həmən o yazını götürün, hər biriniz paylaşın. Ay, mən milliyyətçiyəm deyənlər. O milliyyətçi qruplarınızda paylaşın və çalışın, altına durmadan yorumlar yazın. Çünki siz yorum çox yazdıqca o önə gedəcək, önə gedəcək. Ən sonda o ermənilərin qarşısına çıxacaq. Yazmırsınız. Gözəl şeylərə heç vaxt yorum, özünüzə əziyyət vermək istəmirsiniz. O sosial şəbəkədəki ermənilərlə tartışana qədər. Məsələn, mən o gün dedim ki, mən səni tanıyıram, Sumqayıtdan sən, ailəni çox iyi bilirəm. Sən ermənisən, talış deyilsən, yalandan separatçılıq yapma burada. Çünki erməni adı ilə söyə bilməz. Hər kəsə anında məni şey etdi. Bir də hansısa saytda da yazıları çıxır bunun. Hə, tamam, mən bəzən mit həmən gəlib almır. Çünki onun altına gəlib, onun düşüncəsində yazanların bəzilərini kim bunlar deyə çözmək üçün. O devlət belə mürcülüyür, özünü göstərər, amma uyumaz. Dövlət bilir ki, mənə inir. Amma siz vətəndaşlar, siz ona dəstək verməklə o şərəfsizlərin sayını artırırsınız, Soros daha çox para verir bunlara. Erməni diasporası daha çox para verir ki, bax görürsən, arkadaşlar var, baya-baya da yorum yazanlar var. Üç tanə şey gəlir bunlara, fake adres, bir şey yazır, siz də qışdırır, tökülürsün. Niyə ora tökülürsən ki? Alacaqsan onun kopyasını, linkini də deyil, rəsmini, qoyacaqsan öz səhifəndə, arkadaşların deyəcən, gəlin tökülün buraya. Baxın, görüm, sonrası onların parasını kesir, yoxsa yox. Onların para kazanmasını biz dəstək veririk. Müxalifətçidir, qardaş müxalifətçidir. Yəni, mən sənin müxalifətini yərim. Biz müxalifətçilərin kim olduğunu bilirik. Meydandan gələnlərin də kim olduğunu bilirik. Amma o postmodernist adı ilə gələn, milli mənəvi dəyərlərə sökənməyən heç bir kəs, İstər müxalifət olsun, istər iqtidar. Heç bir zaman xalqa xeyir verməz. Xalq da ağıllı xalqdır. Heç bir zaman postmodernist düşüncə ilə olanların arxasında getməz. Niyə getsin ki? Hansı ana istəyər ki, oğlu ilə oğlan evlənməsini dəstəkləyən birinə dəstək versin? Hansı ana istəyər ki, qızının lezbiyan olmasını alqışlayan, nə bilim, 14-15 yaşında kürtaz ola bilər, toxunmayın deyilən düşüncəni kim istəyər ki, evladını belə bir iqtidarla yola getsin. Bunu sadəcə ya tam xəstə təfəkkür etməlidir, ya da şey. İndi, arkadaşlar, Sumqayıt hadisəsidir. Erməni yalanıdır ortada. Sumqayıt hadisəsi ermənilərin özlərinin
Böyük Ermənistan fonduna para verməyən erməniləri öldü. Üzr istəyirəm, WhatsApp'dan tez-tez şey gəlir. Para verməyən erməniləri öldürüb, bir taşla iki kuş vurublar. Bir, ermənilər bütün dünyaya desinlər ki, Azərbaycanlılar soyqırım yaptı, çünki ileride eləyəcəklərinin şeyini almaq üçün, çünki bizə yaptılar deyə yaptıq. İki, ileride para verməyəcək ermənilərin gözünü qorxutmaq. Bax, sizi də bu aqibət gözləyir. Və nə yazıq ki, nə yazıq ki, biz bunu bilə-bilə nə yazırıq, nə xalqa çatdırırıq, nə okullarda dərsliklərə salırıq. Bu bir tarixdir, 88-ci il tarixi. Əslində bu 88-ci ildə baş verən tarix ocaq ayından bu yana bütün okullarda uşaqlara dərs olaraq keçirilməli. Hər birinə maalesef bunu da etmirik, bu konuda da çox gec qalmışıq. Ermənilər artıq elə bir başlayıb ki, bir neçə ilə Azərbaycanın soyqırımçı bir ölkə olaraq petrolumuzun tam yarısında oturarlar. Sumqayıtda parası ilə satıb getdiyi evləri gəlib hamısını geri pulsuz içində ən lüks mobilyaların içində oturarlar. Biz də başımıza gözümüzə döyərik. Çünki biz sustuqca onlar istədiyini eləyir. Qüsura baxmayın, bu konularda iqtidarlı, müxalifətli hər birimiz bir masaya vurmalıyıq ki, kimsə bizə qalxıb da bunun üçün Sorosun ayırdığı grant, nə bilim, başqa-başqa təşkilatların ayırdığı grantlara ya Türk əskərini öldürmək üçün para ayıran Sorosdan Azərbaycan tərəfi mədət umur, mədət. Getdikcə sinirlənirəm əslində, çox sinirlənirəm. Bu, hələ də biz bunu anlamaq istəmirik ki, ya bu məni niyə sevsin ki? Sumqayıt hadisəsinin o zaman gözümlə görmüş şahidiyəm. Bəzən burnuma o yandırılan bir adam vardı. Biz öğretmenler binasında kalırdık. Zabitler binasında bitişik bir bina var. Şoförler binası. 41 ada Sumqayıtda. Orada kadın kocası çıkıp binanın başında gizlenmişdi ermeni. O kadın da şeydi. Hakikaten böyle ermenilere zaten böyle fonda falan sonra dediler ki para vermeyipler. O kadını belə dartarkən kocası dayana bilməyib, səsini çıxartmışdı, çıxıb yuxarıdan onu atdılar aşağı və üstünə yorğan atıb yandırdılar. Yəni, mən bu olayları yazmışam, dəfələrlə yazmışam və o kokunu heç unutmuram. Hətta şey, qorxmuşduq, mənim qardaşımın o gün doğum günüydü. Biz arxa balkona getdik baxmağa çocuklar, öndə duranlar var idi. Bizim arxa balkonu daha yaxın idi o. O vaxt mən belə çox özüm çox kötü hiss etdim, heç unutmuram. Küçük halam da, bibim yani, uşaqları ilə, yoldaşı ilə gəlmişdi. Hətta onlar evə gedərkən onların arabasını durdurmuşlar, yoxlamışlar. Benim de halam biraz baxımlı falan idi, saçları falan da böyle qıvırcıq, sarışın. Halamı ermeni sanmışlar önce. O da konuşduktan sonra bilmişdiler ki, şeydir, yox, türkdür falan. Yeni, bir çox Azərbaycanlıların arabalarını da qırmışdılar, dağıtmışlar, yandırmışlar, belə, yəni cahilcə denən pındıq falan. Və bu ermənilərin özlərinin yaptığı bir aksiya və qətliamıydı. Və bu da savcılıqla nə gözəl ki, ən azından o zaman Sovet dönəmiydi və Rus savcılarının şahidliyi ilə, yəni ifadələrin verəndə və zərər çəkən ermənilər özü gəlib deyir ki, məsələn, qızımı bu öldürdü. Bir qız deyir ki, mənlə bacıma 6 kişi durmadan taciz etdilər otaqda, sonra şey etdilər. Yəni, bunun hamısını ermənilər özləri məhkəmə şeylərində ispatlayıb. Və Aslan bəyin kitabında o var və Aslan bəyin indi konuşmasını mütləq dinlərsiniz. Çünki o çox önəmlidir onun konuşması. O savcı idi, olayı o zaman araşdıran idi. Biz şahidiz, mənim kimi sumqayıtlar var, çıxın o günü konuşun. Amma lütfən konuşarkən erməninin ermənini öldürdüyünü və səbəbi də fonda para verməyən ermənilər. Böyük Ermənistan fonduna para, çalışdığı parasını ödəməyən erməniləri öldürdülər. Kəlməsini deməyi unutmayın. Çünki hər kəs deyək, niyə durduq yerdə bir-birini öldürürlər. Olay buydu və həmin erməni də Azərbaycanda doğulmuş, Sumqayıtda doğulmuş sportçuydu və çox da təmiz Azərbaycan türkçəsində danışırdı. Həm də Bakı ləhcəsi ilə böyle kimsə, amma kəndi mikrorayonlarına zaten geçsə oradan bunu tanıyardılar. Onsuz da televizyonda görəndə hər kəs tanıdı və mənim halamın oğlu vardı, rəhmətli Fəxrəddin. Oğlu indi Ege Universitetində doktordur, Fərid. Onun babası dedi ki, ya dedi, bu bizim dedi, bir şeye, salona gəlir, ya bu ermənidir dedi. Bunu niyə tutublar? Və bəlli oldu ki, sonra
bütün şeylerde boynunu aldı. Səbəb kimi mən bir kere bir erməninəm kimi bunu vurmuş, onunla nefret edirəm, ama səbəb değildi. Zaten MIT'in, KGB'nin bir yerde hazırladığı, ermənilərlə bir yerde hazırladığı bir oyunuydu. Bugün de ermənilər onu bizim əleyhimizə işləyir. Ve 30 ilə qalmaz, birkaç ilə bizdən haqq istəyərlər. Sumqayıtda satıb getdikləri evlərin puluyla satıb gediblər. Yəni bir dənə erməni Azərbaycandan evini, əşyasına qədər satdı getdi. Amma Ermənistandan gələn türklərin hamısının evini, hər şeyini əllərindən aldılar. Onlar gəlib cebinin parasıyla o evindən qovulan oradakı özdə Ermənistanda olan türklərin hamısının evləri villa idi. Elə belə evlər deyildi. Bir katlı ev yox idi. Əksər hallarda rəsimlərə baxsanız 88-ci ildə iki katlı böyük bahçələrin içində o türklərin hamısının evi bədava ermənilərə qaldı. Bir gecədə həmən çıxın çıxmasanız bugün köyünüzü yakacaqlar. Çıxartdılar və bunlar gəlib qohum əqrəbəsini onlara toparlayıb para verib. Bunlar 88-ci ildə Sumqayıtdan erməniyə para verib parasıyla ev aldılar. İndi o parasıyla aldığı evi bədava ermənilər geri istəyir. Və biz qədim 100 il öncə olmayan Ermənistan, qədim türk yurdundan heç bir haqqımızı istəmirik ki, ya arkadaş, axı ben, orası mənim idi, sən mənim kapımda itimə, köpəyimə, eşkəyimə, töyləmə bakmaya gəlmişdin. Nə oldu ki keçdin yukarı baş? Və onu da istəmirik. Buradan da bunlara bu istifadəni veririk və heç bir, bunun da səbəbi bütün hallarda biz bizim konferanslara göndərəcək kimsəmiz yoxdur. Bakı Dövlət Universitetindən professoru göndəriblər, gəl burada Xocalını danış bir neçə il öncə. Qalba Aksaraydaydı, hardaydı. Adam rus dilində konuşurdu. Azərbaycan dilində konuşa bilmirdi. Yanımda oturana mən tərcümə etmək zorunda qaldım. Düşünə bilirsinizmi? Türkiyə Aliyev özdə nasıl konuşur? Öyle konuşdu ki, rusları belə bəhbəhlə tərifləyir. Flankəs çox iyi bir rus. Rusları təbliğ eləyirdi yani. Kimdi soruşursan, deyirəm bunu niyə gətirmiş? Bu deyir şeydir. Akademiyada çalışır, professor. Nə olsun dedim professordur. Sən gedəydin dedim Azərbaycandan bir çobanı gətirəydin. Ya göndərəcən ya da məsəl İndi soruşuram, bu Mübariz İbrahimovla bak, gönderdiğiniz konferansda karşınıza çıkıp size soru sorurlar. Sana soru soranda sen o sorunu bir an kafanda geçir. Bu mene ne olsun Türkiye'de? Deyirəm de dünən alakada çocuk kalkmış soru sormuş. Demiş ki, Mübariz İbrahimov ermenilere katliam yaptı. Sorunu böyle sormuş. Katliam yaptı demiş. Ve bizimki demiş ki, ha, başlayıp danışma, Mübariz getdi oraya ve getdi. Orada ermenileri bile çoxunu hamısı partlattı, öldürdü. Ermeniler de rahmete getdi. Vay, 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 dəhşət. Mənə o sorunu verse, soran adam məndən alacağı cevabı öyle bir cevab alardı ki, ona o sorunu hazırlattıran it kimi peşman olardı. O qətliyam kəlməsini bir daha dilini almazdı, bir. Sən, yani bu kadar cahil olasan ki, yani sənin deyəcək bir kəlmən de mi yox idi? Sən bir öncə Mübariz məktubundan danış ya. Sən buraya konferansa gəlirsənsə, orada belə mən konferans... Çünki konferans verən bir de bilim tərəfini bilməlidir. Bilim tərəfini bilməlidir. Gəlin Xocalıdan danışırlar, kimsə ermənilərin necə silahlandırılığını demir. Yenə deyirəm, bir neçə nəfər, iki Aygün Hoca, Həsənoğlu, Aygün Aktar, məsələn, Tənzə xanım gəlib, o əvvəldə Qəndər xanım çox gələn, Aqil Səməd Bəyli, Toğrul İsmail, yani bu tip insanlar hem de çok da bilim tarafını iyice konuşurlar. Adamlar çıxardırsınız, sonra adamlar sanki milletvekili seçiniz, öyle bas bas, bağıra bağıra, bir de dıpsı satsanız ora. Seçip göndererken ya da buna bir nezaret edeyim, büyük konferanslar, elmi konferanslara çok önemli insanları gönderin, bir tarih bilsinler. Ya kağızdan okumak ne demek? Bir şey qeyd edersen durar burada, ha, gözünün qırağından bak, o defteri orada oxu. Ya biz okulda belə öğretmen bize onu izin vermezdi. Yani bunu bu tip şeyleri bizim bu, böyle şey olmaz. Yani Sumqayıt şeyi gelir. Ben çok istiyordum ki o günün şahitleri en azı Sumqayıt'tan olan gazetçiler. Evinizdekileri danıştırın o günle bağlı röportajlar hazırlayın. Ya gidin pasport stola polis. Ben öyle yapmıştım. Sumqayıt'ı terk edip gitmeyen ermeniler var bugün. Hala aradan 31 il geçip hala aynı binada yaşayınlar. Soy ismini değişen ermeniler var. Ləzgi adıyla, Talış adına mı konuşurlar hamısı bilir. Yani bunların uşaqları açık şekilde Facebook'da bize meydan oxuyur. Bunlara destek verirsiniz ya. Bozqurt şekli koyup deyir. Ya da ne bileyim, ətəyə kısa bir yubka giyinib bizim erkekler sulanır. Ya arkadaş girin yabancıların bir sürü porno siteleri var. Alın oradan onlara bakın. Bu ermenik erkeğine niye böyle bu kadar düşkünsünüz siz?
Bu erkektir, kadın şeyiyle gelir. Girir başka ölçeden bir tane meşhurun birinin Instagram'ını takip edir. Onun her yeni şeylerini, paylaşımını alır koyur buraya. Neyse arkadaşlar, vaxtınızı almayayım, uzattım. Her birinize çok teşekkür ederim. Yine sonda ben çok istiyorum ki o bayaq dediğim gibi Hüseyin Cavid'in o dediği kesse herkes tökülen qan izini qutaran dahi odur yer üzünü dediği bu kəlməni 100 il önce bizim dedelerimiz yanlış anladı. Ermənilərle qan durduraq, ermənilərle kardeş olarak dedi ve o yanlışın neticesinde biz ermənilere büyük bir hazır ki Ermənistan topraklarımızı verdik, Zengazuru verdik. Zengazurun daha doğrusu bir yukarı hissesini vermişdi, aşağı hissesi kalmıştı. Onu da 92-93'e kadar ki neticede 93'te de eyni şeyi yaptılar ve biz indi de bizi mən qan izini, mən kəsəcəm qanı deyib 26 ildir başımızın altına yastıq qoyub və nəticəsi artıq ortadadır. Hüseyin Cavid onu deyərkən əslində deməmişdi ki, gedin qucaqlaşın, barışın, atəşkəs masasında oturun. O 100 il öncə də deyirdi ki, əgər bir qanın kəsilməsini istəyirsənsə, qısasını qiyamata qoyma. Bunun anlamı buydu. Biz qısasımızı qiyamata bıraxdığımız üçün, qısasımızı ATƏT-ə, qısasımızı, nə bilim, postmodern şərəfsiz köpəklərə, onlara mənə deyirlər ki, 100 dənə də soyma, amma başqa adı olmadığı üçün belə deyirəm. O erməni dərin dövlətinə sulanan köpəklərə, bunlara bıraxdığımız üçün, bir-birimizə müxalifət olub, bir-birimizi yediyimiz üçün ermənilər daha bir soyqırımlar yapacaq və gələcək nəsillərimizə elə bir pis bir vəziyyət qoyub gedirik ki, bari heç olmasa onları tarixlə oyandırın. Mənim kardeşimin, Elçinin bugün doğum günü olan kardeşimin bir kızı var. Bibi, mən tarixçi olacağım deyir. Niye kızım deyirəm? Çünkü şey kızdır, savadlı kızdır. Həkim olabilirsən, başka ixtisaslarda olabilirsən, mühendis olarsan. Həm de çok iyi bir satranççıdır. Mən tarixçi olacağım ki, tariximizi yaxşı araşdıram. Çünkü Türk'ün tarixini Türk araşdırmalıdır. Bunu bir 13-14 yaşında bir uşağın deməkdir. Ol kızım dedim. Yani bu, evlatlarınızı belə yetiştirin. Evlatlarınızı vətən eşqiyle yetiştirin. Evlatlarınıza milli mənəvi dəyərlere sevməyi öyrədin. Evlatlarınıza müxalifət liderlerinizi sevməyi öyrətməyin. Evlatlarınıza futbol takımı tutarcasına siyasi takım tutmağı öyrətməyin. Evlatlarınıza iqtidarda kim olarsa olsun o bayrağa, o dövlətə sahib ol deyin. O iqtidarlar gəldi gedərdir. Kimsə bizim dədələrimizdən güclü deyildi. Dünyaya meydan oxuyan dedelerimiz dünyasını değişmedi mi? Ama onların bize bıraktığı o mirası bizim onlardan sonra gelen dedelerimiz bizim kimi politikaların kurbanı oldu. Kiminse inancı, kiminse ne bileyim bakışı Türk'ü bölmemelidir. Bölürse o Türk'ün kanından ben şüphe ederim. Kusura bakmayın, kimse de bundan ötürü bilirim. Biriler ne deyir bu, ne deyir bu diyecek. Ə dediğiniz bu şəxs böyük bir evinde kütüphanesi olan, kutuların içinde o kitapların her birini artık ikinci defa oxumağa başlayan biridir. Kimdir ə bu dediğiniz? Nə danışır ə bu dediğiniz? Keşke onun oxuduğu kitabın bir 10 dənəsini oxusaydın, ə kəlməsi dilindən çıxacaqdı. Buna da adım kimi əminəm. Hər birinizə təşəkkür edirəm. Sumqayıt. Ermənilərin Sumqayıtda öz millətini yarın öldürdüyü günün il dönümüdür. Bu olayla bağlı sizler de bir tweet atın ve bunların ne kadar cılız bir millet olduğuna bakın ve arkasında bir şey düşünün. Büyük Ermənistan fonduna para ödemeyen milletinə acımayan bir millettir bunlar. Aslında bundan da bir örnek almalıyıq. Büyük devlet ideyasında olanlardır. Yerusalim'e belə sahip çıkmasını bilirlər. Bu gedişlə kimsə Yahudilərə bir şey etməz demeyin. Bu adamlar gələcəyə verəcəyimi mesajı verir. Çünki birlik ola bilirlər. Birliyi pozanları da bax Sumqayıt olaylarındakı kimi gəlib, kəsib öldürməsini bilirlər. Biz isə birliyi pozanları qəhrəman edib başımıza qoymuşuq. Batılılar nə edir? Türkün içindəki hainləri qəhrəman, özlərinin içindəki hainlərin kafasına sıxın deyir. Maalesef biz hainləri qəhrəman edən bir toplum olmuşuq. Bu kadar deyirik, bu kadar söyürük, bu kadar söylüyürük, oyanmak bilmirsiniz. Bu konuşmamı dinlerken hemen alelacele edip yorum yazmayın. 5 dakika düşünün sonra küfür edin. Geceniz xeyre kalsın.
hər birinizə dinlədiyiniz üçün, baya-baya insanlar dinləyib paylaşdığınız üçün təşəkkür edirəm. İndi zaten bu videonun girişinə videonun amacını yazacağım. Maalesef belə bir toplumuq. Amma mən ümidliyəm. Ölənə qədər susmaq yox. Konuşacağız. Bizdən sonra gələn nəsillər üçün konuşacağız. Bu videonu bugün zaten buradan qaldıra bilirlər. Mən zaten Facebook'dan bütün videolarımı indirirəm. YouTube'da bir neçə arkadaşım var, sağ olsun. Onlar da indirir. Ayrı-ayrı səhifələrdə də qoyurlar. Hepsini qaldırmaları mümkün deyil. Ən azından arşivimdə, mail adresimdə də durur. Mən gedərəm. Gələcək Türkün tarixini araşdırmaq istəyən qardaşım qızı bir gün halam bunu zamanında demişdir deyib, mənim adımı yazmasa da mənim dilimdən çıxan bəzi kəlmələrin izinə düşüb onu araşdıracağına mən bununla adım kimi əminəm. Gecəniz xeyrə qalsın, evladlarınıza vətən, millət, devlət sevgisini aşılamağı əsla unutmayın, unutturmayın. Onların hər birinə siyasi parti liderləriniz deyil, bu devləti, bu bayrağı bizlərə ərmağan edən liderlərimiz üçün dua etmək lazımdır. Deməsini bilin, bunun arxasında böyük şeylər durur. Gecəniz xeyrə qalsın, bir daha Xocalı şəhidlərimizi saygıyla anıram və bölücülük onların yolunda getmədiyi üçün öz millətini belə acımasızca öldürən qatil erməniləri bir daha lənətləyirəm. Sağ olun.